atmadı uşaq var. O inşaat attı, inşaat, inşaat attı. Özü atmadı. Gördüm axı mən. İnşaat attı. Gördünüz mü nə dedi? Gördünüz? Oy məni qınıyan. Maraqlılar tapın özünüzə. Maraqlı, maraqsızsın. Maraqsızsın. Mamedov çox sağ olun. Çox sağ olun, çox sağ olun. Həqiqəmi? Hanı canlıda? Necə əsəbləşdim? Necə əsəbləşdim? Bir dəfə udanmaram mı? Getdi hamısının vinlərini uduzdu. Mən bir dəfə udanmadım. Bir dəfə udanmadım. 0 saniyədə atıramsın. 0 saniyədə.